Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Müdafiə Nazirliyinin tərkibində fəaliyyət göstərən komissiya tərəfindən vətən müharibəsində iştirakı ilə bağlı məlumatlarının araşdırılması yekunlaşan və arayış məlumatları hazır olan növbəti 5000 nəfərdən artıq vətəndaşın sənədləri müharibə veteranı adının verilməsi məqsədilə qərar qəbul edilməsi üçün müvafiq komissiyaya göndərilib. Bu barədə nazirlikdən məlumat verilib. Bildirilib ki, sənədləri göndərilən vətəndaşlar barədə qərar qəbul edildikdən sonra onların da adları müharibə veteranı adının verilməsi üçün Zəfər Alt sisteminə daxil ediləcək. Bundan sonra onlara da Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdünün təyin edilməsi və 2022-ci ilin yanvar ayının 1-dən hesablanaraq ödənilməsi təmin olunacaq.